Bəli dostlar, danışmaq, gülmək, sevinmək, Bəli. bütün bunlar duyğulara bağlı olan məsələlərdir və insan sadəcə düşünür ki, fikirlərini, emosiyalarını danışaraq ötürə bilər. Amma başqa bir məsələ də var. Məsələn, susaraq da hər hansı bir fikrimizi ifadə edə bilərik. Bəzən bir baxışla da belə eləmək olur. Bəzən, jestlə də. Bəli, jest, kiçik bir mimika ilə olsun, məsələn, mimik olsun, çatdırmaq olur. Bunu ifadə eləmək mümkündür. Burada bu məsələ yadıma düşdü ki, danışmaq gümüşdür. Gümüşdürsə susmaq, susmaq qızıldır. Amma əslində bir məsələyə toxunacağıq ki, burada susmaq deyil, susaraq danışmaqdır. Bu da xüsusilə jestlə, mimika ilə bağlı olan bir məsələdir. Buna da təsadüfdən toxunmadıq, çünki bugün həm də 23 sentyabr Beynəlxalq İşarət Dili günüdür. Bəli, və bununla bağlı studiyada qonağımız da var, əziz tamaşaçılarımız. Sağlamlıq imkanları məhdud uşaqlar üçün 3 nömrəli Respublika Xüsusi İnternat Məktəbinin müəllimi, surdo pedaqoq Günel Kərimova. Hoş gəlmişsiniz Günel xanım, salamlayırıq sizi. Sabahınız xeyir. Bəlkə bizə bir işarətlə deyəsiniz, necə deyilir sabahınız xeyir? Sabahınız xeyir. Kənan, sabahın xeyir. Nə maraqlı, nəyə bağlıdır bu, nə üçün məhz bu işi? Səhər deməkdir, bu da xeyirli, əziz. Səhər xeyirli, əziz. Biz kadr arxası bəzi məqamları düzdür, dayana bilmədik, soruşduq. Müəyyən sözlər var ki, onlar söz şəkilcidən istifadə eləmirlər, yoxsa necə? Ümumiyyətlə, belə deyim də, ilk öncə hamını salamlayıram. Bugün bildiyimiz kimi jest dili günüdür və bu, belə deyim də, son həftəsi jest dili günü kimi qeyd olunur. Bildiyimiz kimi 2018-ci ildə, ümumi bir məlumat verim, 2018-ci ildə BMT-nin qərarına əsasən bu günü qeyd edirlər və orada, belə deyim, bu eşitmə məhdudiyyətli, indi lalkar sözünü yığışdırıblar, eşitmə və nitq məhdudiyyətli şəxslərin o hüquqlarının qorunması, onların belə cəmiyyətə adaptasiyası, integrasiyası, ümumiyyətlə, onların fikirlərinə dəstək olaraq bu gün kimi, həftə kimi qeyd olunur. Və bildiyimiz kimi, haradasa dünyada 70 milyondan çox eşitmə məhdudiyyətli insanlar var. Günel xanım, maraqlıdır. O, yəqin ki, beynəlxalq işarət dilinin öz əlifbası var. Çünki mütləq, əgər insanlar ünsiyyət qururlarsa, ortaq bir əlifba olmalıdır ki, onlar bir-birini anlaya bilsinlər. Ünsiyyət qursunlar, bəli. Bilirsiniz, belə deyim də, hər ölkənin özünə aid öz jest dili var. Bizdə necə türk dili, ana dili, Azərbaycan dili, rus dili fərqli olduğu kimi. Burada da jestlər fərqlidir. Yəni, biz başqa cür göstəririk işarət dilində. Onlar, belə deyim, Türkiyə başqa cür göstərir hərfləri. Amma uşaqlara, ümumiyyətlə, ilk məktəbdən başlayır da uşaqlar jest dilini öyrənməyə. Onlara biz lövhədə göstərəndə olduğu kimi özümüz hərfləri necə yazırıq? Onlara da elə yazırıq. Sadəcə o uşaqlarla biz mimika və daktillə işləyirik. Mimika, yəni jestləri öyrədirik. Daktil isə onların öz əlifbasıdır. Günel xanım, maraqlıdır. Məsələn, əcnəbi vətəndaşla iki məhdud insan söhbətmə qura bilərmi? Qura bilərlər, amma haradasa onlar özləri, bəli, çətinlik çəkirlər, özlərini ifadə edə bilirlər. Burada da dil. Bəli, bəli, necə beynəlxalq dillər kimi, o jest dildə. Bax, bayaq ki, məsələyə qayıtmaq istəyirəm, mənim üçün çox maraqlı. Siz dediniz ki, sözün kökündən daha çox istifadə olunur. Bəli, şəkilçidən istifadə etmirlər. O proses necə olur? Maraqlıdır onun tamaşaçılara da. Yəni, o Loru dildə deyim, o deyir, ilalın dilinə anası bilər. Biz onlarla, o uşaqlarla işləyirik deyənə, bilirik ki, artıq onların fikri nədir. Onlar WhatsApp-dan istifadə edəndə, məsələn, şəkilçilərdən istifadə eləmirlər. Mən evə gedirəm, yazmırlar, mən ev gedirəm. Yəni, biz artıq başa düşürük ki, uşaq evə getməkdən danışır və yaxud hansısa bir məhdudiyyətdir, evə getməkdən danışır. Yəni, sizin kimi normal şəkildə yazır? Onlar işitmir və danışa bilmir, amma görür. Bizim latın qrafikasını yəqin ki, bilirlər. Bəli, bəli, latın qrafikasını bilirlər. Oxuya bilirlər, ancaq onları biz daktillə öyrədirik. Məsələn, burada sizə nümunə göstərə bilərəm. Ana sözünü biz öyrədirik, lövhəyə yazırıq, amma daktillə onu A, N, A öyrədirik və mimikada ana. Həm mimika, həm də hərflər. Həm də daktillə, bəli, bəli. Ona görə daktil mimika paralel gedir. Neçə yaşına qədər, məsələn, o uşaqlar artıq mənimsəyə bilirlər o əlifbanı, danışığı? Bax, mən özüm müəlliməyim o məktəbdə. O kütləvi məktəb kimi birinci sinifdən gəlirlər. Necə kütləvi məktəbdə uşaqlar əlifbanı birinci sinifdə öyrədirlər? Bəli, 11-ci sinifə qədər də davam edirlər, məlumatlanırlar. Bitirdikdən sonra? Bitirdikdən sonra da
gedirlər, öyrənirlər. Yəni, həmin o jestini necə öyrəniblərsə, elə də davam edirlər, ünsiyyət qururlar. Elə valideynlər var ki, uşaqları, belə deyim də, eşitmə məhdudiyyətdə olduğu üçün gizlədirlər, saxlayırlar. Çoxunun məlumatı yoxdur bölgələrdəki, yəni belə bir məktəb var, yəni ünsiyyət qurmaq üçün. Uşağı evdə saxlayırlar. Bizdə 3 nömrəli internat məktəbidir. Harada var filiallar, məsələn, valideynlər müraciət edir? Burada uşaqlar həm yatılı şəkildə qalırlar, çünki bölgələrdən gələn uşaqlar çox olur. Hətta elə ailə var ki, bir ailədə 2-3 uşaq eşitmə məhdudiyyətlidir. Ata-ana danışır, övladlar isə eşitmə məhdudiyyətli olduğu üçün məktəbdə qalırlar. Məktəbdə də xüsusi onlar üçün şərait qurulub. Mənim üçün maraqlı bir məqam var. Normal kitab olsun, yəni oxuduğumuz, bildiyimiz və yaxud qəzet, jurnal, həmin eşitmə, danışma məhdudiyyətli insanlar o vəsaitlərdən, o kitablardan istifadə edə bilirlər. Bəli, oxuduqca da onlar belə daktillə oxuyurlar və öz, belə deyim də, aralarında deməyir, özləri üçün onu mimikadan göstərirlər. Günuxan, məsələn, onlar oxuya bilməsə də belə, amma səs verə bilirlər səs. Yox, oxuya bilirlər onlar, görüntülü danışırlar, yenə edirəm. Oxumayanda, əgər hansısa bir sözdə çətinlik çəkirlərsə, onu, belə deyim, mimikasını bilmiriksə, siz və yaxud mən, onu biz tez hərflərlə göstəririk ki, uşaq bilsin ki, söhbət nədən gedir. Həm danışa bilən, həm də eşidə bilən insan sizin əlifbanı öyrənə bilirmi? Əlbəttə öyrənə bilir. Yəni, biz həmişə deyirik ki, o uşaqlara, belə eşitmə məhdudiyyətlərə biz adaptasiya olmalıyıq, biz onların dilini öyrənməliyik. Yəni, onları cəmiyyətimizdə qəbul etmək üçün biz onların dilini bilməliyik. Bəli, bəli, bəli. Zəhmət olmasa, məsələn, hərflərdən müəyyən qədər qeyd edə bilərsinizmi? Əlif badan, A, B, S. Biz olduğu kimi yazırıq, sadəcə mən onları daktillə göstərə bilərəm. A, B, C, E, R, S. Davam edəyim, məsələn. Təxminin neçə hərfdir? Necə bizim əlifbada? Əlifbamız belə olduğu kimi onlara göstəririk. Sadəcə bu əlifbanı biz onlara daktillə izah edirik. Mən burada A hərfi A, B hərfi B göstərik, C hərfi C, N hərfi. Fikir verin, bu N-dır, bu R-dır. Yəni, fərqlidir. Belə deyim, S, S hərfi. Başqa necə göstərək? İndi sözləri də deyəndə hər hərfdən bir-bir istifadə olunur, yoxsa necə? Cümlə quranda. Belə deyim, sizin adınız Nailə xanımdır. Mən sizdən soruşuram, sizin adınız nədir? Bu ad deməkdir, nədir? Hərif, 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 sözlər fərqlidir. Bəli, sözlərin özünün mimikası var da, bəs mən belə deyim də. Həm əlifba var, həm də sözlərin özlərinin. Xüsusi adlar var ki, onlar belə deyim də hərflə göstərilir. Heç onu da bilmirəm, bir gün iki məhdud insanı gördüm, söhbət edirdilər. O qədər emosional və tez-tez. Emosional, demək olar, bütün bədən danışırdı. Və hətta mən onu kənardan anlayırdım ki, problem nədir və onlar bir-birdən nə haqda danışa bilərlər. Yəni, düşünürük ki... İstənilən mövzə olar, fikir mübadiləsi aparabilirlər. Aparırlar, yəni ötürə bilirlər fikirləri. Amma müəyyən məqamlarda ünsiyyət qurmaq bir o qədər də çətin deyil, düşünürəm. Nəyə görə? Hər hansı bir şeyi bir az dərindən düşünəndə, Nalə, misal üçün günəş göstərmək istəyirsən və yaxud dəftər, yazı, kitab. Ümumi qəbul olunmuş sözlər var. Yəni, onun jestini bilməsəniz də siz yazırsınız sözü, sözü yazırsınız, başa düşür uşaq. Sözü olunur, hər hərəkətləri ilə, bədən dili ilə də mən dəfələrin olub, başa düşüblər. Öyrəşiblər, hə, evdə elə sözlər var ki, onun valideyn öz dilində öyrədir də, su içirsən belə göstərilər. Amma biz məktəb öyrədik ki, su istəyirsən, məsəl üçün belə göstərir. Yəni, məktəbə gələndən sonra tam formalaşırlar. Artıq formalaşırlar və ümumi qəbul olunmuş qayda üzərində. İstəmək bu, yəni qəlbdən. Yox, bu nə isə istəyirəm. Bu sevməkdir. Sol tərəf ürəyin üstə göstərirsiniz. Sevmək. Sevgidir. Nə gözəl. Əziz tamaşaçılar, biz sizi çox sevirik. Əslində çətin heç bir şey yoxdur. Biz sizi çox sevirik. Biz sizi çox sevirik. Anlaşıqlıdır əslində. Yəni, hətta o sözlər deyilməsə də belə qəlbi göstərmək, siz, biz, yəni bunları ifadə etmək. Məsələn, biz sizi çox sevirik. Bizim də artıq emoji dilidir o əslində. Günlüxam, təşəkkür edirik maraqlı söhbət üçün. Xatırladaq ki, bugün 23 sentyabr Beynəlxalq İşarət Dili günüdür və bu günlə bağlı bizə düşüncələrini Respublika Xüsusi İnternat Məktəbinin, 3 nömrəli Respublika Xüsusi İnternat Məktəbi müəllimi Surda Pedagog Günel Kərimova bölüşdü və əslində yetər ki, biz nə isə ötürmək istəyək. Bəli.
fərq etməz, bu işarə ilə olsun, musiqi ilə olsun, emosiya ilə olsun. Əsas odur ki, biz danışırıq. Qarşılıqlı şəkildə duyğularımızı başa düşək. Əsas məsələlərdən biri budur.